Vətən müharibəsinin 42-ci günü. Müdafiə Nazirliyinin məlumatına əsasən, döyüş əməliyyatları cəbhənin Ağdərə, Ağdam və Xocavənd istiqamətlərində davam edirdi. Döyüşlərdə xeyli sayda şəxsi heyət və hərbi texnika itkisi verən düşmən geri çəkilməyə məcbur edilirdi. Döyüşlərin 42-ci günündə növbəti qələbə xəbərləri gəldi. Müzəffər Ali Başkomandan İlham Əliyev özünün rəsmi Twitter hesabında Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan və Xocavənd rayonlarının bir neçə kəndinin işğaldan azad olunduğunu bildirdi. Həmin gün Müdafiə Nazirliyi Cəbrayıl rayonunun işğaldan azad olunan kəndlərindən görüntülər paylaşdı. Ordumuzun döyüş meydanındakı gücü qarşısında aciz qalan düşmən yenə də mülki əhalidən qisas almağa çalışırdı. 7 noyabrda Ağcabədi rayonunun Yuxarı Qiyaməddinli, Araspar, Qaraxanlı və Hacılar kəndləri ağır artilleriyadan atəşə tutuldu. Düşmənin atdığı mərmi ərazidə çəkiliş aparan jurnalistlərin yaxınlığında partladı. Düşmənin axırına çıxa-çıxa yolun sonuna gəlirdik. Tarixi zəfərə cəmi 2 gün qalırdı.